Rusiyanın baş naziri Mikhail Mishustin Bakıya gəlir. Hükümet başçılarının görüşündə hansı məsələlər müzakirə olunacaq, bu barədə irəliyən dəqiqələrdə məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Növbəti xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovada. Əvvəlcə anonslara nəzər salaq. Amerika Birləşmiş Ştatları Rusiyanı sıxışdırmağa davam edir. Rəsmi Vaşinqton Moskvaya qarşı sanksiyaları daha bir il uzatdı. Dövlət qurumlarında informasiya təhlükəsizliyi ilə bağlı boşluqlar kəskin artıb. Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti aparılan audit nəticələrini açıqladı. Gəncədə əməliyyat. İrandan gətirilən dəyəri yarım milyon manatlıq narkotik vasitə dövriyyədən çıxarıldı. İndi isə daha ətraflı. Rusiya ilə Azərbaycan arasında ticari-iqtisadi əlaqələr müzakirə ediləcək. Danışıqlar bu ölkənin baş naziri Mikhail Mishustinin ölkəmizə səfəri zamanı aparılacaq. İki günlük səfər zamanı tərəflərin bir sıra sənədlər imzalanması gözlənilir. Martın 5-də Rusiyanın baş naziri Mikhail Mishustinin Azərbaycana 2 günlük işgüzar səfəri başlayır. Bu barədə Rusiya hökumətinin mətbuat xidməti məlumat yayıb. Məlumata görə, səfər çərçivəsində o, Azərbaycanın baş naziri Əli Əsədovla və digər rəsmi şəxslərlə görüşlər keçirəcək. Danışıqlar zamanı Rusiya-Azərbaycan ticarət-iqtisadi əməkdaşlığının inkişafı ilə bağlı bir sıra məsələlərin nəzərdən keçirilməsi planlaşdırılır. Xüsusən enerji, nəqliyyat, sənaye, mədəni, humanitar və digər sahələrdə birgə layihələrin təşviqinə diqqət yetiriləcək. Görüşlərin və danışıqların yekunu olaraq bir sıra hökumətlər arası və idarələr arası sənədlərin imzalanacağı gözlənilir. Xankəndidə xeyli sayda silah-sursat tapılıb. Polis əməkdaşları ötən gün Daxili İşlər Nazirliyindən verilən məlumata görə keçirilən tədbirlərlə şəhər ərazisindən 13 ədəd müxtəlif markalı avtomat silahı, 1 tapanca, 5 ədəd tüfəng, 9 ədəd qumbara, 10 alışdırıcı, 45 patron darağı, 1845 ədəd müxtəlif çaplı patron və digər sursatlar aşkarlanıb. Yer gəlmişkən, Şuşada da müxtəlif markalı silahlar aşkar edilib. Polis əməkdaşlarının keçirdiyi tədbir zamanı müxtəlif markalı 8 avtomat, 5 tapanca, 1 pulemyot və 9 ov silahı aşkarlanıb. Davam edirik. Kremlin sözcüsü Dmitri Peskov Rusiya və Ermənistan liderlərinin nə zaman danışıqlar aparacağı ilə bağlı sualı cavablandırıb. O bildirib ki, hələli Vladimir Putinin belə bir fikri yoxdur. Peskov Alman hərbçilərin Kırım körpüsünə hücum etmələri ilə bağlı məsələdən də danışıb. Rusiya prezidenti Vladimir Putin hələlik Ermənistanın baş naziri Nikol Paşinyanla əlaqə saxlamağı planlaşdırmır. Bunu Kremlin mətbuat katibi Dmitri Peskov jurnalistlərə açıqlamasında deyib. Bildirib ki, liderlər arasında təmas qrafikdə yoxdur, lakin lazım olduğu təqdirdə təşkil oluna bilər. Peskov həmçinin Alman zabitlərinin Kırım körpüsünə hücumla bağlı söhbətinə də münasibət bildirib. Deyib ki, söhbətin məzmunu Ukrayna ətrafındakı münaqişədə Qərbin birbaşa iştirakını vurğuluyor. Əgər zabitlərin danışdıqları hər şey dövlət siyasətinin tərkib hissəsidirsə, bu pisdir. Əgər belə deyilsə, onda sual yaranır ki, Bundeswehr nə dərəcədə hakimiyyət orqanları tərəfindən idarə olunur, deyə Kreml rəsmisi qeyd edib. Peskov, Kremlin Almaniya Federal Kansleri Olaf Scholz'un vəd etdiyi yoxlamanın nəticələrini gözlədiyini də deyib. Amerika Birləşmiş Ştatları Rusiyanı sıxışdırmağa davam edir. Belə ki, 2014-cü ildən Moskvaya qarşı tətbiq edilən sanksiyalar daha bir il qüvvədə olacaq. Bununla bağlı Prezident Joe Biden sənəd imzalayıb. Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden Ukraynadakı müharibəyə görə Rusiyaya qarşı tətbiq edilən sanksiyaların müddətini daha bir il müddətinə uzadıb. Bu barədə Ağ Evdən bildirilib. Söhbət 21 fevral 2022-ci ildə hazırki administrasiya, 20 sentyabr 2018-ci ildə Donald Trump administrasiyası və 6 mart, 16 mart tarixlərində Amerika Birləşmiş Ştatlarının 44-cü prezidenti Barack Obama administrasiyasının Rusiyaya qarşı tətbiq etdiyi məhdudlaşdırıcı tədbirlərdən gedir. Sənədə əsasən növbəti sanksiyalar 6 mart 2024-cü ildən sonra daha bir il qüvvədə qalacaq.
Mən qərarı aldım ki, Ukrayna ilə əlaqədar 13660 sayılı icra sərəncamı ilə yaradılmış milli fövqəladə vəziyyətin uzadılmasının zəruriliyi var, deyə Bidenin Konqresə göndərdiyi məktubda bildirilib. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarının Rusiyaya qarşı sanksiyaları 2014-cü il martın 6-sında tətbiq edilib. Bundan sonra bu qərarlar mütəmadi olaraq uzadılıb. Rusiya-Ukrayna müharibəsinin ilk günlərindən Şərqi Avropa Büromuzun əməkdaşı Mübariz Aslanov ən qaynar nöqtələrdən bizə məlumatları çatdırır. Sıradakı materialda müharibədə göstərdikləri döyüş üstünlüyünə əsasən də 2022-ci ildə Mariupolun müdafiəsində nümayiş etdirdikləri dirənişə görə daha çox diqqət çəkən Azov briqadasının döyüşçüləri ilə tanış olacaqsınız. Hazırda Ukrayna Silahlı Qüvvələrinin məşhur Azov briqadasına məxsus döyüş bölüklərindən birindəyik. Burada azovçularla görüşüb onların döyüş yolu ilə tanış olmağa çalışacağıq. Ukraynada gedən müharibə fonunda göstərdikləri döyüş üstünlüyünə əsasən də 2022-ci ildə Mariupolun müdafiəsində göstərdikləri dirənişə görə daha çox diqqət çəkən Azov briqadası yenidən cəbhənin müxtəlif həlledici nöqtələrində döyüşlərə qatılıblar. Ən həlledici döyüş tapşırıqlarını yerinə yetirən Azov briqadasının bölmələrində cəmləşən şəxsi heyətin özünün daxili qaydaları var. Bu hərbi intizam prinsiplərindən tutmuş adi ünsiyyət qaydasına qədər müxtəlif sahələrdə özünü göstərir və ən əsası özləri də etiraf edirlər ki, ölkənin ərazi bütövlüyü uğrunda göstərdikləri müqavimətə görə qarşı tərəfin daha çox diqqətindədirlər. Ötən il seçimlərdən keçib bölüyə düşmüşəm. Son yarım ildə artilleriya qrupunun tərkibində Rusiya qoşunları ilə döyüşürük. Müharibədən əvvəl logistika sahəsində işləmişəm. Mən Rusiyada yox, Ukraynada yaşamaq istəyirəm. Hesab edirəm ki, bu uşaqlarım, valideynlərim qarşısında borcum, özümə verdiyim sözdür. Hərbiçi yoldaşlarıma səbir, xoşbəxtlik, sağlamlıq arzu edirəm. Valideynlərim, oğlum hazırda Fransadadır. Döyüşlər başlayanda ölkəni tərk etməli oldular. Bir sözlə, ailəm gözləyir. Bir il olar döyüşürəm. Düzü hardan güc tapdığımı bilmirəm. Əvvəl biraz çətin idi, amma alışmışam artıq. Azov briqadası burada öyrədilən ruh yüksəkliyi ilə seçilir. Heç bir halda bu ruh yüksəkliyini itirmirik. Mənim üçün Azov 2014-cü ildən, hələ batalyon olarkən xüsusən seçilən hərbi birliyi olub. Hərbiçilərin dövlətçiliyə bağlılığı, qarşıya qoyulan tapşırıqlara yanaşmaları məni heyran edirdi. Ona görə də məhz bu bölüyün hərbiçisi olmaq istəyirdim. Hamıya sülh arzuluyuram. Amma biz qalib gələndən sonra... Mira, no posle naše pobede. Ya boyec 12-ci brigada spesial. Mən 12-ci Azov briqadasının döyüşçüsüyəm. Bura gələcəyimizi qorumağa gəlmişəm. Ukraynanın gələcəyini qorumalıyıq. Mənim kiçik qardaşım var və onun bütün baş verənləri gələcəkdə görməsini istəmirəm. Mən onun azad Ukraynada dinc yaşamasını və nə istəyirsə etməsini istəyirəm. Azov silahdaşlarımın da dediyi kimi, dövlətimizin xalqa münasibətidir, millətə münasibətdir. Ölkəmizdəki hər bir hərbisi kimi azovdakılar da nə baş verdiyini yaxşı başa düşürlər. Düşmən bizdən qorxur və bu səbəbsiz deyil. Ağır döyüşlərdir. Nə qədər çətin olsa da insan buna alışır. Əgər motivasiya, istək varsa, o zaman insanın hər şeyə dözməsinin də bir mənası olur. Evdə valideynlərim, kiçik qardaşım var. Onları sevirəm və çox darıxıram. Ölkəmi vətənimə soxulan düşməndən qorumaq üçün buradayam. Müharibənin ilk günlərindən işğalın canlı şahid oldum. Xersonda işğal altına düşdüm. Onların siz nasistsiniz, nə bilim, rus dilləri sıxışdırırsınız deyə-deyə nələr etdiyini öz gözlərimlə gördüm. Müharibənin ilk günlərindən sentyabra qədər işğal altında yaşamalı oldum. İşğal altında qaldıqdan bir neçə ay sonra yol tapıb Rusiyaya keçdim. Oradan da Latviya, Litva, Estoniya keçə bildim. Və ən sonunda bura qayıtdım, müharibəyə qatıldım. Azov ölkəmizdə ən böyük briqadalardan biridir. Burada tam fərqli münasibət var. Şəxsi heyət arasında çox millətçi yanaşma mövcuddur. Döyüş hazırlığı da başqalarından fərqlənir. Ailəm Xersondadır, valideynlərim, bacım Xersonu tərk ediblər. Amma Ukraynadadılar. Başa düşürsünüz, mən işğal altında yaşamalı oldum. Düşmənin özünü ev sahibi kimi aparıb, hər şeyi diktə etdiyini gördüm. Səni hər an yaxalayıb ölkədən çıxara bilərdilər. Tam cəzasızlıq mühiti idi. Sonra da sizi azad etməyə gəlmişik deyirdilər. Nədən? Normal həyatdan? Bu cür halların olmaması üçün vətənin müdafiəsinə gəldim. Azov böyük bir ailədir. İstənilən problemin həlli üçün burada sənə yardım edərlər.
Qeyd edək ki, Azov briqadasının döyüşçülərinin bir qismi 2022-ci ilin yazından bəri əsirlikdədir və onların azad edilməsi ləngidiyi üçün ailələri tez-tez aksiyalar keçirirlər. Davam edirik. Azərbaycanın dövlət qurumlarında informasiya təhlükəsizliyi ilə bağlı boşluqlar kəskin artıb. Belə ki, bu ilin yanvar ayında xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti tərəfindən aparılan audit pentest yoxlamaları və monitorinqlər nəticəsində dövlət qurumlarının 68 informasiya resursunda təhlükəsizlik boşluqları aşkarlanıb. Onların aradan qaldırılması üçün müvafiq bildirişlə dövlət qurumlarına göndərilib. Xidmətdən bildirilib ki, bu bir il əvvəlki göstəriciyi ilə müqayisədə 84% artım deməkdir. Xatırladaq ki, 2023-cü ildə dövlət qurumlarının 697 informasiya resursunda təhlükəsizlik boşluqları aşkarlanıb ki, bu da 2022-ci ilin göstəricisi ilə müqayisədə 142 ədəd və ya 26% çoxdur. Milli Məclisin yaz sessiyası üzrə növbəti plenar iclası başlayıb. Sahibə Qafarovanın sədrliyi ilə keçirilən toplantının gündəliyinə 17 məsələnin müzakirəsi daxil edilib. Ötən il ombudsmana 30 minə yaxın müraciət daxil olub. Bunu insan hüquqları üzrə müvəkkil Səbinə Əliyeva deyib. Onun sözlərinə görə, ötən il aparılan fəaliyyət haqqında məruzə parlamentdə dinləniləcək. Cari ilin fevral ayında Konstitusiya qanununa uyğun olaraq Azərbaycan Respublikası İnsan Hüquqları üzrə müvəkkilin ombudsmanın 2023-cü il üzrə məruzəsi hazırlanaraq ölkə prezidentinə təqdim edilmişdir. Bugün tərəfimdən həmin məruzə Milli Məclisdə təqdim olunacaqdır və keçən il üzrə insan hüquqları sayəsində bu istiqamətdə aparılmış işlər haqqında məlumat veriləcəkdir. Məruzədə ümumilikdə 76 təklif və tövsiyə qeyd olunubdur. Bu təklif və tövsiyələr müxtəlif əhali qruplarının hüquqlarının səmərəli təmininə və etibarlı müdafiəsinə xidmət edir. Qeyd etmək istərdim ki, ümumilikdə 2023-cü ildə ombudsman ünvanına 29.411 müraciət daxil olmuşdur və bu müraciətlərə Konstitusiya qanununa uyğun olaraq baxılaraq cavablandırılmışdılar. Davam edirik. Gəncədə müxtəlif yollarla ölkə ərazisinə, o cümlədən şəhərə gətirilən narkotik vasitələri satmaqda və yaymaqda şübhəli bilinən şəxslər saxlanılıb. Daxil olan məlumat əsasında keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində İrandan qeyri-qanuni yolla ölkəyə gətirilən narkotik vasitənin ünvana çatdırılmasını təmin etmək istəyən Samux sakini Elşən Xəlilov saxlanılıb. Onun üzərinə baxış zamanı əlindəki çantadan qara bazarda qiyməti 500 min manata yaxın olan 14 kilogram 926 gram narkotik vasitə olan heroin aşkar edilib. Digər bir əməliyyatla da külli miqdarda narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb. Gəncə sakini Yaşar Abbasovun əlindəki çantadan 18 kilogram 400 gram çəkidə qurudulmuş marixuanın aşkarlanıb. Dindirilmə zamanı şübhəli şəxs narkotik vasitənin ona aid olmasını bir müddət əvvəl gizlətdiyi yerdən götürüb Gəncəyə gətirən zaman saxlanılmasını etiraf edib. Bəzi müavinət növləri var ki, insanlar onların varlığından bixəbərdirlər. Məlumatsızlıq səbəbindən həmin sosial ödənişlər üçün müraciət ünvanlanmır və beləcə bəziləri öz hüquqlarından yararlana bilmir. Mövzunu əməkdaşımız Ceyhun Piriyev araşdırıb. İzləyək. Sosial müavinətlərin əksəriyyətinin təyinatı vətəndaşın müraciəti əsasında baş tutur. Amma bəllidir ki, vətəndaşların çoxunun müəyyən müavinətlərin mövcudluğu barədə heç məlumatları olmur. Məsələn, çox az adam tapılar ki, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlara ilk dəfə işə düzələn zaman ödənilən bir dəfəlik müavinət barədə məlumatlar olsun.
Bura həbsdən azad edilmiş tibbi və sosial yardıma ehtiyacı olan şəxslərə görə müavinətləri də aid etmək olar. Bəs vətəndaşların sosial müavinətlərdən istifadə etmək hüquqlarından yararlanmaları üçün hansı tədbirlərə ehtiyac var? Əmək pensiyalarında proaktivlik təmin olunub, amma bu müavinətlər sistemində hələ bu yoxdur. Yəqin gələcəkdə bunu da elə edəcəklər ki, artıq vətəndaş müraciət etmədən ona bu müavinətlər düşürsə, deyək ki, hansısa o çox müavinətlərin növü çoxdur. Uyğun gəlirsə ona bu barədə müvafiq orqan özü təyin edib və avtomatik xəbər vermə sisteminə keçirir. Amma hələlik bəli, müəyyən müavinətlərin təyin olunmasında yəni vətəndaş özü müraciət etsin. İqtisadçı Xalid Kərimli isə deyir ki, burada müəyyən çətinliklər var. Birincisi, vətəndaşların bir çoxu bu sosial müdafiə qanunvericiliyindən və dövlətin sosial müdafiə sistemindən məlumatlı olmaya bilərlər və yaxud da onların həmin o sosial müdafiə tədbirlərinə, müavinətlara haqqının çatıb-çatmaması, haqqda bir qiymətləndirmələri mümkün olmaya bilər. Bütün vətəndaşlar savadlı deyil, bütün vətəndaşlar elektron resurslardan istifadə etmək imkanlarına malik deyil. Təbii ki, burada xüsusən də bütün o təyin etmələrin müraciət əsasında baş verməsi ona gətirib çıxarır ki, bir çox müavinətlərdən vətəndaşlar müavinətləri əldə etmək uyğunluğundan vətəndaşlar ya gec bilirlər və yaxud da bilmədiklərinə görə istifadə edə bilmirlər. Müəyyən bu sahədə həqiqətən də hökumətin vətəndaşa daha yaxşı xidmət göstərməsinə ehtiyac var. Ekspert hesab edir ki, burada həm müxtəlif vasitələrlə maarifləndirmə işləri aparılmalı, həm də vətəndaşlar fərdi şəkildə hüquqlarından istifadəyə çağırılmalıdır. Bu baxımdan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin bu istiqamətdə işlərini təkmilləşdirməsinə ehtiyac var. Dövlət tərəfindən vətəndaşlara pulsuz verilən dərmanlar sırasında bəstəboy uşaqların boyunu artırmaq üçün nəzərdə tutulan preparatlar da var. Əməkdaşlarımızın araşdırması onu üzə çıxarıb ki, əksər insanlar bundan da xəbərsizdir. Ümumiyyətlə, valideynlər belə dərmanlar almaq üçün hara və necə müraciət etməlidir? Ətraflı sıradakı sujetdə. Uşaqlar üçün boy artıran dərmanlardan istifadə eləmişsiniz? Anaları, mən nənəyəm də, anaları verir, bəli. Alır, yoxsa dövlət tərəfindən pulsuz verilir? Yox, yox. Dövlət tərəfindən heç nə pulsuz verilmir axı. Amma verilir. Harada verilir? Yəqin məlumatsızsınız. Ola bilər. Yox, heç bilməmişəm. İlk dəfə işidirəm. Məlumatınız yox idi? Yox. Söhbət bəstəboy uşaqların boyunu artırmaq üçün dövlət tərəfindən təmin edilən dərmanlardan gedir. Əksər valideynlər belə preparatların pulsuz verildiyindən xəbərsizdir. Yox, heç xəbərimiz yoxdur. Birinci dəfə işdir. Biz yəni əvvəldən dədə-babadan işdiyimiz kimi kök suyu falan belə şeylərlə ancaq. Yox, onu da bilmirəm. Çünki özəl xəstəxanaya gedirik həmişə, ona görə bilmirəm. Dövlət tərəfindən pulsuz verilir. Bəs bundan məlumatınız var idi? Xeyr. Heç bir məlumatımız yoxdur bu barədə. Yox, bilmirdim. Məlumatınız yox idi? Yox, yox, məlumatım yoxdur. Bəs məlumatınız var idi bu dövlət tərəfindən pulsuz verilir? Yoxmuş. Məlumatınız yox? Yox, yox. Bəs görəsən, bəstəboyluqdan əziyyət çəkən uşaqların valideynləri belə dərmanları almaq üçün hara və necə müraciət etməlidir? Proses necə aparılır? Uşaqda boy hormonu çaşmamazına şübhə olduqda, pasiyent həkim tərəfindən boy stimulyasyon sınaqlara göndərilir və bu sınaqların nəticəsinə əsasən boy hormonu təyin edilir və pasiyent Respublika Endokrinoloji Mərkəzə göndərilir. İcbari tibbi sığorta tərəfindən ödənişsiz boy hormonuna təmin edilir. Təbibin mətbuat xidmətindən bildirildi ki, boy hormonunun müalicəsi üçün nəzərdə tutulan dərman vasitələrlə təminatı Respublika Endokrinoloji Mərkəzi həyata keçirir. Mərkəz 1700-ə yaxın qeydiyyatda olan şəxsin müalicəsi üçün istifadə olunan dərman vasitələri ilə təmin olunub. Sözü gedən preparatlar yalnız xüsusi komissiyada xəstənin sağlamlıq vəziyyəti, preparatı ehtiyac səviyyəsi və əks göstərişlər nəzərə alınmaqla imtiyazlı qrupa daxil olan xəstələrə verilir. Vətəndaşların bu xidmətdən məlumatsız olmalarına gəlincə, ümumiyyətlə tək bir sahə deyil, bizdə tibbi maarifləndirmə təəssüflər olsun ki, çox aşağı səviyyədədir, minimal səviyyədədir. Nəinki boy artımı ilə bağlı, bütün xəstəliklərlə bağlı təəssüflər olsun ki, yəni maarifləndirmə işləri müvafiq qurumlar, cavabdeh qurumlar tərəfindən normal səviyyədə aparılmır. Ona görə də insanlar çox xəstəliklərə düçar olunur, xəstəlikləri gec fazada bilinir, o zaman da müalicəsi də çətin olur. Mütəxəssislər bildirirlər ki, boy artımı qızlarda 14-15,
Oğlanlarda 15-16 yaşına qədər, nadir hallarda isə 23-25 yaşa qədər davam edir. Odur ki, boynun balaca olmasından şikayətlənənlər gec olmadan sahə poliklinikasına müraciət edərək bu ödənişsiz dərmanlardan yararlana bilərlər. Sumqayıtda ağır çəkili bir nəfərin xəstəxanaya çatdırılması mümkün olmayıb və bu barədə kömək məqsədi ilə Fövqəladə Hallar Nazirliyinə müraciət olunub. Qurumdan verilən məlumata görə Sumqayıt Regional Mərkəzinin xilas ediciləri köməyə ehtiyacı olan vətəndaşın yardımına yetişərək onu 10 mərtəbəli binanın 9-cu mərtəbəsindən düşürüb və təcili tibbi yardım briqadasına təhvil veriblər. Sonra xilas edicilər təcili tibbi yardım avtomobilini müşayiət edərək xəstəni maşından düşürüb, tibb müəssisəsinin 2-ci mərtəbəsinə qaldırıb və adiyyatı şöbəyə təhvil veriblər. Belə dəyərli izləyicilərimiz, ölkədə eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Sizsə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom və Sitinet-də 10-cu, Connectivity-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, ILTV-də isə IP yayımda 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verib kanalımızı izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.